Torba qazmaqlarına günkü gündə şoka düşürəm ki, insanların neçə siması var, nəyə qulluq edirlər, hansı dinə qulluq edirsiniz, bilmirəm, budur, budur, nədir. Ümumiyyətlə, çalışın bir üz olsun da, amma çətin gördüyümü gördüm, valla dəhşət. Hələ Allaha çox şükür edirəm ki, birinci mən çıxdım. Bundan sonra qırğınları gözləyirəm, nə xeyirlisi bu idi.